Sənədləri kiməsə göndərmək üçün ya da başqa bir məqsədlə tez-tez skan etməyə ehtiyac duyuruq. Bunun üçün isə bizə böyük skaner aparatları lazımdır. Ya da deyək ki, lazım idi. Çünki artıq smartfonlarımızın köməyi ilə sənədləri skan etmək çox asandır. Azacell-in təqdimatında Tech Tips rubrikasını izləyirsiniz. Bugün haqqında danışdığımız Tiny Scanner adlı bu tətbiq elə adından da göründüyü kimi skan işinə baxın. Tətbiqdən istifadə çox asandır. Ya skan olunması şəkli telefonunuzdan yükləyin, ya da kameradan çəkib elə oradaca editləyin. Daha sonra isə istədiyiniz tətbiqə göndərib lazımi formada istifadə edin. Tiny Scanner foto, çek, A4 olsun, demək olar ki, hər cür sənədi skan edə bilir. Əgər şəkli biraz əyri çəkmisinizsə, narahat olmayın. Çünki Tiny Scanner-in redaktor rejimi ilə əyrilikləri düzəldə bilərsiniz. Sənədləri skan etdikdən sonra onları tətbiqin içində özünüzə uyğun fərqli qovluqlara toplayıb sıralarını müəyyən edə bilərsiniz. Əgər sənədləriniz məxvidirsə, o zaman Tiny Scanner sizə qovluqlar üçün parol qoymaq imkanı da verir. Bəs siz sənədləri hansı tətbiqin köməyi ilə skan edirsiniz? Rəy bölməsində bizə bildirməyi və kanala abunə olmağı unutmayın.